Cənub bölgəsində sitrus meyvələrinin ən kiçiyi hesab olunan kinkanın yığımına başlanılıb. İqtisadi cəhətdən səmərəli olan bu meyvə bir çox üstünlükləri ilə seçilir. İl ərzində 3 dəfə gül açan kinkan ağaclarından qış aylarından yayın ortalarına qədər məhsul əldə etmək mümkündür. Kinkan Cənub bölgəsinə daha çox Astara və Lənkəranda becərilir. Digər sitrus meyvələri ilə müqayisədə kinkan daha tez, yəni əkildikdən 3 il sonra bar verməsi ilə seçilir. Ağaclar yaşa dolduqca onların məhsuldarlığı daha da artır. Hər bir ağacdan orta hesabla 50-60 kilogram məhsul əldə etmək mümkündür. Xəstəliklərə davamlı bu sitrus meyvəsinin qiyməti də sərfəlidir. ...150 ağacım var, kinkan ağacım var. İldə 1 tona yaxın məhsul yığıram. Amma bu il gözlənilir ki, 1 ton 200, 1 ton 300 kilo yığa bilərəm. Bunu daxili Respublika bazarlarında satırıq və 1 manat 50 qəpikdən 2 manata qədər parakəndə satışıdır. Amma bazarda onu kilo-kilo satanda haradaysa 2 manat 50 qəpik, 2 manatdan yuxarı satırlar. Cənub bölgəsində kinkanın kütləvi yetişdirilməsinə ötən əsrin 70-ci, 80-ci illərində başlanılıb. Diametri 2,3, uzunluğu isə 4 santimetrə qədər olan bu meyvə bir neçə xəstəliyin müalicəsində də istifadə olunur. Dadına görə portağalı xatırladan və C vitamini ilə zəngin olan kinkandan şəkər və təzyiq xəstəliklərində istifadə etmək müsbət nəticələr verir. Vətəni üçün olan kinkan qabığı ilə birlikdə yeyilir. Qışda şaxtanın təsirindən qorunması üçün ağaclar polietilen örtüklərlə örtülür. Buna qulluq edirik, budama edirik, gübrə veririk, peyin veririk, şükür Allaha, şuxum edirik. Suyun yayda su veririk, qışda üstün örtürük, şalaşın altında örtürük, qoymuruk ki, don vursun onu. Evdə gələn də olur, gəlir, aparır. Özümüz də görürsəm, qaldı, aparan yoxdur, özümüz bazara çıxardırıq, satırıq. Cənubun ən kiçik sitrus meyvəsinin yığımı isə dekabrdan iyun ayına qədər davam edir. Cabir Məmmədov, Səs TV.